Ümumi cəza 400 manat cərimə. Başqa uşaqlarla bağlı nə dedilər? Necə? Uşaqlarla bağlı başqa... Mete Türksoy'a 25 sutka verdiler. Mən özüm bilirəm 400 manat cərimə olundum. Digər uşaqlar barədə bir məlumatım yoxdur. 15 nəfər tutulmuşduq. 7 nəfər qaldıq təhsilxanada. Məhkəmələrimiz də yəqin birazdan başa çıxacaq. Saxlama məntəqəsində necə idi? Hansı şəraitdə saxlanıldınız? Ümumi şərait pis idi, çünki təxminən 1 metr 50 santimetrdir, eyni 3 metrdə uzunluğu olan bir təhsilxanaydı. Daşın üstündə bir kardon sərmişdilər, orada yatırdıq. Yəni, birimizin ayağı, obrisimizin başına. Belə şərait olmasa, amma polislər və polis tərəfindən heç bir təhsil olmadı. Harada saxlanılmışdınız? 28-ci polis bölməsində. Ümumiyyətlə, sizcə sizin saxlanmağınızla bağlı qanun idi mi bütün hərəkətlər? Yəni, Azərbaycan Konstitusiyasında deyəsən, belə bir şey var ki, miting keçirilirsə, icazə olmalıdır. Amma buna baxmayaraq, əslində, aksiya, miting dediyimiz şeydə baş tutmadı.